Anayasa Məhkəməsinin qərarı Cənubi Koreyanın YTN telekanalının efirində elan edilib. Məhkəmənin 8 üzvünün hamısı impeachmenti dəstəkləyib. Park Geun-hye dövlət idarəçiliyindən tamamilə kənarlaşdırılacaq. Ölkədə 60 gün ərzində vaxtından əvvəl prezident seçkilərinin keçiriləcəyi gözlənilir. İmpiçmentin olmayacağı təqdirdə prezidentin səlahiyyətləri 1397-ci ilin isfəndində başa çatacaqdır. Ölkədə prezident səlahiyyətlərini hazırda baş nazir Hwang Ki-an icra edir. Qeyd edək ki, payızda Cənubi Koreyada prezidentin ən yaxın rəfiqəsi Choi Soon-sil ətrafında yaranan fəsadə malik almaqalı səngimək bilmir. Hüquq mühafizə orqanları onu heç bir hökumət vəzifəsi tutmadığı halda prezidentin siyasi qərarlarına təsir etməkdə və prezidentlə yaxınlığından istifadə edərək Cənubi Koreyanın şirkətlərindən iri məbləğdə pul vəsaitləri tələb etməkdə şübhəli bilinir.